Bakı İdman Sarayında yeniyetmələr arasında keçirilən Yunan-Roma güləşi üzrə Azərbaycan birinciliyi başa çatıb. Lənkəran şəhər Uşaq Gənclər İdman Məktəbinin güləşçilərinin də iştirak etdiyi yarışda idmançılar 6 çəki dərəcəsi üzrə yarışıblar. 200-ə yaxın Yunan-Roma güləşçisinin iştirak etdiyi birincilikdə Lənkərandan 6 idmançı mübarizəyə qoşulub. Yarışda uğurlu çıxış edən Cənub rayonunun təmsilçiləri yekunda ilk dəfə olaraq böyük bir nailiyyət qazanıb. Belə ki, baş məşqçi Vüqar Sultanov və məşqçi Ala Ağayevin rəhbərliyi etdiyi güləşçilərdən 4-ü mükafatçılar sırasına düşə bilib. 42 kilogramda Quluzada Elçin 2-ci yer tutdu, 46 kilogramda Şürzada Aras 3-cü yer tutdu, 69 kilogramda İbrahimov Qulam 3-cü yer və 76 kilogramda Kərimov Nurlan 3-cü yer tutdu. Birincilik Dünya Güləş Birliyinin mövcud qaydalarına əsasən təşkil olunub. Yarışın keçirilməsində əsas məqsəd isə ölkə ərazisində güləş idman növünün təbliği və inkişafına nail olmaq, həm də respublikada fəaliyyət göstərən idman təşkilatlarında təlim məşq prosesini təkmilləşdirməkdən ibarət olub. Yarışda digər fərqlənənlərlə bərabər Lənkəranlı güləşçilər də milli komandanın tərkibinə vəsiqə qazanıb. Təlim məşq toplantılarına qatılacaqlar və qarşıda inşallah Avropa və dünya birinciliyi gəlir. Və biz inanırıq ki, bizim idmançılarımız təlimat toplantılarında uğurla keçəcəklər və beynəlxalq turnirlərdə nəticə verib Avropa və dünya birinciliyində iştirak etmək üçün inşallah vəsiqə qazanacaqlar. Qeyd edək ki, idmançılar hazırda təlimlərini Lənkəranda davam etdirir. Elnur Ələkbərov, İcran Şükürov, Lənkəran.